Real'dasınız. Son günlər ölkə ərazisində qeyri-sabit hava şəraiti müşahidə olunur və yaxın günlərdə hava necə dəyişəcək? Bu barədə bizə ətraflı məlumatı Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətinin rəisi Umayra Tağıyeva verəcək. Umayra xanım, xoş gördük sizi. Salam. Umayra xanım, artıq ayın 17-sindən müşahidə olunan qeyri-sabit hava şəraiti ölkənin müxtəlif bölgələrində özünü fərqli göstərib. Hazırda vəziyyət necədir və ümumiyyətlə, yaxın günlərdə ölkənin müxtəlif bölgələrində və paytaxt Bakıda hava necə olacaq? Buyurun. Tamamilə düzdür, gözlənilən bir proses idi. Belə ki, Türkiyə üzərindən soyuq atmosfer cəbhəsinin ölkə ərazisindən keçməsi proqnozlaşdırılırdı. Pek şəkillərindən, pek görüntülərindən izlənilir. Həmin bu soyuq atmosfer cəbhəsi artıq ölkə ərazisini tərk edib. Buna görə də bugün gün ərzində intensiv yağıntılar bölgələrdə gözlənilmir. Lakin ötən gecə ərzində Respublikanın bir sıra rayonlarında intensiv qar yağdı və ən çox düşən yağıntının miqdarı Kiçik Qafqazın ərazilərində müşahidə olundu. Eyni zamanda Gəncə və Aksafa rayonlarında bir sutka ərzində aylıq normaya yaxın düşən yağıntının miqdarı qeydə olundu. Yağıntılar normanın, aylıq normanın 121%-ni təşkil elədi və qar örtüyü 28 sm-lik qar örtüyü bu bölgədə müşahidə olundu. Eyni zamanda intensiv yağıntılar müşahidə olunurdu Respublikanın Böyük Qafqazın rayonlarında. Burada qar örtüyü söndürüyü 40 sm-ə qədər qeydə alındı. Havanın temperaturu kəskin aşağı inərək dağlıq və yüksək dağlıq ərazilərdə mənfi 14 dərəcəyə qədər aşağı indi. Paytaxtda isə biz nəzərə almalıyıq ki, Xəzər dənizin yumşaldıcı effekti müşahidə olunur. Buna görə də paytaxtda yağıntılar əsasən sulu qar şəklində qeydə alınır. Yəni, hava kütlələri müxtəlif transformasiyalara məruz qalır və paytaxt sakinləri bilirəm, səbirsizliklə qar gözləyirlər, amma bu proseslər paytaxta yaxınlaşaraq bir qədər zəifləyir və yağıntılar əsasən sulu qar şəklində müşahidə olunur. Havanın temperaturu paytaxta bu gecə mənfi 1 dərəcəyə qədər aşağı enmişdi. Pik şəklindən göründüyü kimi artıq bu proses zəifləyib, yəni əsas bulud sistemi şərqə doğru hərəkət edir. Zəif bulud sistemi müşahidə olunur Respublikanın qərb bölgəsində. Bugün gün ərzində və ayın 19-u gecə və səhər saatlarında Respublikanın bəzi bölgələrində yağıntılar müşahidə olunacaq. Lakin bu proses zəifləyib, yəni intensiv güclü yağıntılar gözlənilmir. Yenə də pek şəkillərinin pek məlumatlarının təhlili bunu göstərir ki, Aralıq dənizi üzərində növbəti bir siklon yaranmaqdadır və həmin bu sistemin ayın 20-si günün ikinci yarısında ölkə ərazisinə yaxınlaşması proqnozlaşdırılır. Buna görə də fevral ayının 22-si günün ikinci yarısı və 21-də yenidən ölkə ərazisində hava şəraitinin qeyri-sabit keçməsi proqnozlaşdırılır. Respublikanın əsasən dağlıq və dağ ətəyi bölgələrində yağıntılar qar şəklində olacaq. Paytaxtda isə yağıntılar əsasən yağış şəklində bu proses zamanı gözlənilir. Ölkə ərazisində minimum hava temperaturu harada müşahidə olundu və maksimum harada müşahidə olundu? Bu barədə sizə məlumat verək. Ən aşağı temperatur bu proses ərzində qeydə alındı Respublikanın dağlıq və dağətəyi rayonlarında, Şahdağ, Qırız və Kiçik Qafqazın dağlıq ərazilərində. Burada havanın temperaturu mənfi 14 dərəcəyə kimi aşağı indi. Respublikanın Aran rayonlarında isə mənfi 1 dərəcədən müsbət 3 dərəcəyə kimi havanın temperaturu dəyişdi. Yaxın günlər ərzində isə havanın temperaturu tədricən 3-4 dərəcə yüksələcək. Qeyd etmək istərdim ki, hal-hazırda temperatur fevral ayının iqlim normasından 2 dərəcəyə kimi aşağıdır. Yəni, yaxın 2 gün ərzində artıq ölkə ərazisində hava stabilləşməyə doğru gedir, ancaq artıq fevralın 20-sindən etibarən yenidən qeyri-sabit hava şəraiti ilə üzləşəcək, beləmi? Tamamilə düzdür, lakin bu proses bundan öncəki prosesdən, yəni fevralın 17-sində müşahidə olunan prosesdən bir qədər yumuşaq keçəcək. Təşəkkür edirik ətraflı məlumat üçün. Qeyd edək ki, müsahibimiz Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Departamentinin rəisi Umayra Tağıyeva idi, siz isə realı izləməyə davam edin.